Səhiyyə Nazirliyi Afrikaya təsir edən və Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən qlobal fövqəladə vəziyyət elan edilən meymun çiçəyi virusu ilə bağlı ölkələr açıqlama verib. Türkiyə açıqlamada meymun çiçəyi xəstəliyinə rast gəlinmədiyi, məhdudiyyət və əlavə tədbirlərə ehtiyac olmadığı vurğulanıb. Nazirliyimiz tərəfindən lazım araşdırmalar aparılır, elmi komitəmiz və səhiyyə infrastrukturlarımıza proses dəqiq şəkildə izlənilir deyə sənəddə qeyd olunub. İsveçdə meymun çiçəyinin yeni variantına ilk yoluxma halı qeydə alınıb. Virusa yoluxan şəxs nəzarət altındadır. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi də ölkədə meymun çiçəyi virusuna rastlanmadığını bildirir. Xatırladaq ki, Ümumdünya Səhiyyə Təşkilatının son məlumatlarına görə dünyada meymun çiçəyi xəstəliyinə 77.264 yoluxma, 36 ölüm qeydə alınıb. Bunu 109 ölkə təsdiqləyib.